Rusya kanalları yenə öz ampluasındadır. İmperiya mərəzindən yaxa qutara bilməyən başa bəla ekspertlər, dırnaqarası tarixçilər, keçmiş Sovet imperiyasına daxil olan digər xalqlara qarşı yenə müstəmləkəçi çıxışlar edir. Onları güya bir millət kimi sovetləşmə zamanı bolşeviklərin yaratdığı kimi gülünç iddialar səsləndirirlər. Rusiyanın özündən də qədim tarixi köklərə malik ölkəmiz, xalqımız barədə də xülyalar səsləndiriblər. Ancaq nə qədər sərsəmləsələr də tarix öz yerindədir. Ən yaxşı cavabı tarix özü verir. Ukraynada üzücü müharibə səbəbindən günü-gündən iqtisadiyyatı çökən və qərbin ağır sanksiyaları altında əzilməkdə olan Rusiya hazırda getdikcə müttəfiqlərini də itirməkdə beynəlxalq münasibətlər sistemində tam təcrid olunmaqdadır. Belə bir ağır zamanda yalnız keçmiş Sovet Respublikalarına sığınan Rusiya Federasiyasında maraqlıdır ki, bəzi televiziya kanalları indi oturduqları budağı kəsməklə məşğuldular. Rusiyanın həmin kanallarında çıxış edən başa bəla ekspertlər yeri gəldi, gəlmədi, hansısa tarixdən danışır, digər xalqlara qarşı qərəzli çıxışlar edir, hətta Rusiyanın hazırda barmaqla sayılacaq yaxın müttəfiqlik münasibətləri olan Qazaxıstan, Azərbaycan kimi ölkələrə, onların qədim və zəngin tarixlərinə həqarət etməkdən belə çəkinmirlər. Baxın, Qazaxıstan necə meydana gəldi? Əvvəlcə, RSFSR-in tərkibində Qazaqı SSR adlı qurum yaradıldı. Buna qədər Qazaxıstan olmayıb. Məsələn, inqilaba qədər özbəylər də olmayıb. Ümumiyyətlə, belə bir etnik məfhum mövcud deyildi. Sonra Orta Asiyanın digər xalqlarının qarşılığından onlar yaranıb. Yaxud da götürək Azərbaycanlıları. Bax, onlar kim olub? Belə bir xalq da mövcud deyildi. Rusiya kanallarında bu cür çıxışlar təbii ki, nə Orta Asiya Respublikaları, nə də Azərbaycanla imzalanan strateji müttəfiqliyə dair Moskva bəyannaməsinin ruhuna qətiyyən uyğun gəlmir. Odur ki, bu cür əsassız iddialar ilk növbədə Moskvanın hazırki rəsmi siyasi kursunu da sual altına almaqla yanaşı, Orta Asiyadan tutmuş ta Qafqaza qədər geniş bir arealda Rusiyaya qarşı ictimai fikri də neqativ ruha kökləmiş olur. O ki, qaldı tarixi faktlara, cəmi 300 illik dövlətçilik tarixi olan bir ölkədən 4000 illik dövlətçilik tarixi olan Azərbaycana qarşı bu cür çıxışları tarixilikdən daha çox yalnız şovinizmin və post-imperiya sindromunun təzahürləri də adlandırmaq olar. Həmin o boşboğazlara özümüz tuturam. Siz ki, deyirsiniz, belə xalqlar, belə millətlər olmayıb. Yaxşı, bu yoxdursa, nizamı hardan çıxdı? Nəmayi hardan çıxdı? Yaxud Qazaqları götürüm. Qazaqların dövlətçilik tarixi çox qədimdir. Qazaxıstanın sərbətlərindən indi onların ələ çıxıb. Ona görə belə deyirlər, özbəklərin sərbətlərindən bunların əlləri çıxıb. 1985-ci ildə Şərəf Rəşidovu hakimiyyətdən uzaqlaşdıraraq həmin erməni Qıdılyan və İvanovun əliylə özbək xalqına qarşı divan tutdular. Özbək xalqının çox zəngin və qədim tarixi var. O, sivilizasiyanın mərkəzlərindən biridir. Tarixçi alim haqlı olaraq hesab edir ki, hazırda türk soylu xalqlar arasında gedən inteqrasiya, real türk birliyinin yaranması Rusiyada bəzi erməni-rus millətçilərini yamanca narahat edir. Heç də təsadüf deyil ki, 1960-cı ildə aşkar edilən Azov mağarası, 68-ci ildə orada tapılan çənə sümüyü və 78-ci ildə elmədə belə bir fikir təsdiq olundu ki, Azərbaycan Avrasiya kontinentində yeganə ərazidir ki, insanlığın ayağı ilk dəfə burada dəyib. Azərbaycan arasında, yəni Azərbaycan sivilizasiyanın mərkəzidir. Sizi boğan, sizi məhv edən də budur. Mən çox təəssüf edirəm. Rus xalqının halına, vay o xalqın halına ki, belə bunun təbliğatçıları var. Görəsən, öz milli maraqlarını da sual altına qoyan bəzi rusiyalı ura patriotlar bu cür çıxışlarla həm də hazırda Rusiyaya eksistensial təhlükə kimi baxan kollektiv qərbin də dəyirmanına da su tökdüklərinin doğrudanmı fərqində deyillər? Əgər bu sadə həqiqəti gerçəkdən də dərk etmirlərsə, o zaman Rusiyanın işi qarşıdakı illərdə çox çətin olacaq. Vüqar Bəkdaş, Acun Rəsulova, Şəhriyar Əhmədli, ATV Xəbər.